Bugün mən özümü çox xoşbəxt hesab edirəm ki, Dahi Şeyx Nizami yurdunda, Şeir Sənət Ocağında əziz qardaşımız və dostumuz Ələddin Cəmiloğlunun 2013-cü ildə nəfis şəkildə Elgün Nəşriyyatı tərəfindən çapa hazırlanmış Mənim Sehirli Dünyam kitabının necə deyərlər, oradan aldığımız təəssüratları bölüşmək üçün hələ vaxtı ilə özünün halal zəhməti, şərəfli əməyi, ocaq üçün həmişə mənəvi dayaq, evlad üçün şərəf, şan şöhrət, cəmiyyətimiz üçün nüfuzlu hörmət sahibi olmuş, hər ocaqda özünün barmaq izləri olan, hər ocaqda özünü həmişə sevilmiş Usta Cəmil babanın ocağına onun vaxtilə yaşayıb yaratdığı bir ünvana qonaq gəlmişik. İlk öncə onu qeyd edim ki, əziz dostum və qardaşım Arzu Xaliqoğlu ilə bir gün Gəncə şəhərində görüşdüm. Və o mənə Ələddin Cəmiloğlunun Mənim Sehirli Dünyam kitabını bağışladı və dedi ki, Noruz müəllim, oxuyarsan, ləzzət duyarsan. Mən çox sevindim ki, Dostdan Dost kitabı mənə bağışlandı. Kitabı diqqətlə mütaliə etdim. İlk öncə kitabda ata, anaya, doğma, yurda, elə, obaya olan hörmət və məhəbbətin ifadəsinin mən şahidi oldum. Və burada mən müəllifin pedagoji ustalığının, yaradıcı təxəyyülünün nə dərəcədə yüksək olmasının bir daha şahidi oldum. Açığını deyim ki, kitabı oxuduqca istirahət eləyirdim. Kitabı oxuduqca fikirləşirdim. İlahi, gör bunlar atıya, anaya olan məhəbbət, yurda olan məhəbbət nə qədər ilahi baxışı, ilahi sevgisi ilə qələm alınır. Eyni zamanda Ələddin müəllimin Kəlbəcər rayonunda ömürgün yoldaşı Zərnigər xanımla birgə məktəbdə işləmələri, gənc nəslin təlim tərbiyəsində əmək sərf etmələri, pedagoji ustalıqları və sevilmələri mühüm rol oynayır. Kəlbəcərin təbii romantikası, saz və söz sənətimizin qədim məbədgahı, şeir, sənət yurdu, Dədə Şəmşir yurdu, əlbəttə ki, Ələddin müəllimin yazdığı Mənim Sehirli Dünyam kitabında olduqca əlvan və bədii şəkildə öz əksini tapmışdır. Müxtəlif şəkillərdə verilən şeirlər, inanın, həyat üçün bir istiqamətdir. Gənclər üçün, onların həyatda necə yaşayıb yaratmaları, böyüyün kiçiyin yerini necə bilmələri, doğma atıya, anıya nə cür məhəbbət bəsləmələrinin bariz ifadəsinin mən şahid oldum. Və eyni zamanda Kəlbəcərdə şeirini oxuyanda mən biraz da kövrəldim ki, doğrudan da hələ vaxtı ilə mən də bu rayonda müəllim işləmişəm. Amma görün bunu təbii şəkildə Ələddin müəllim nə qədər gözəl olduğu kimi qələm alıb. Kəhliyi qartalı qaya başında Tarixlər yaşayır hər bir daşında. Sevgilimlə birgə cavan yaşında müəllim olmuşuq biz Kəlbəcərdə. Yüz yaşlı evləri palıd dirəkli, qarısı, qocası, billur ürəkli, ərgəni, cavanı, babək biləkli, görmədim qatlana diz Kəlbəcərdə. Meşəsi, yaylağı, Cənnət sayılır. Belə gözəlliyi görən baylar, tütəklə uyuyar, sazla aylar, oğul Kəlbəcərdə, qız Kəlbəcərdə. Dəli dağ torpaqdan göyə ucalıb, sanki bir igiddi qılıncın çalıb, ulu babalardan əmanət qalıb, ocaqlarda yanan köz Kəlbəcərdə. Gülçək bürüyər yamacı yalı,
heç yerdə tapılmaz qaymağı, balı. Al yaşıl çəməni, ilməsiz xalı, baxdıqca yorulmaz göz kəlbəcərdə. Ustad aşıqların hekayətidir, aşiqin məşuqdan şikayətidir, dədəmiz qorqudun əmanətidir, söhbət kəlbəcərdə, söz kəlbəcərdə. Aşağı kəndlərdə meyvə bağları, yuxarı qatdıqca sıra dağları, Ələddin, o gözəl cavan çağları, axtar kəlbəcərdə, gəz kəlbəcərdə. Və eşq olsun bu günü yaşadanlara, mənim dostlarım, Arzu Xaliqoğlunu mən bu gözəl məclisimizdə alqışlayıram. Xüsusən gözəl sənətkarlarımız, sazda Urfan Göyçəlini, sintetatorda İlqar Zülfüqaroğlunu bir daha can sağlığı arzulayıram ki, qoy sizin o gözəl sənətiniz kaş elə belə gözəl günlərdə çağlasın. Kaş həmişə belə ad günlərində, toylarda, nişanlarda görək sizləri, əziz qardaşlarım. Deyirəm, Ələddin müəllim, belə bir gözəl çağda, belə bir gözəl vaxtda bir baş sarı telavasını dinləyək. Bəlkə o vaxtı ilə elə sizin də mənim də işlədiyim o gözəl kəlbəcəri xəyalən səyahət eləyək. Buyuraq. Axtararsan söyləmişdin, gözlərim axtarır səni. Qucmaq üçün dizlərini, dinləmək üçün sözlərini, öpmək üçün gözlərini, gözlərim axtarır səni. Bu mənəvi saf ehtiyac, ehtiyacın gözləri aç, bu dərdimə varmı əlac? Gözlərim axtarır səni. Olsam padşah, olsam vəzir, duraram əmrə müntəzir, gecə gündüz durmur gəzir, gözlərim axtarır səni. Ay can, ay can. Gəh o dağda, gəh bu dağda, gəh həyətdə, gəh otaqda, Ələddinəm, bax bu çağda, gözlərim axtarır səni.
eşk olsun gözəl sənətkarlarımız, eşk olsun. Gözəl eşqə düşüb körpələşmişəm. Məhəbbət bağında layla deylayla. Eşqin bulağından badə içmişəm. Bulaq kənarında layla deylayla. Ürkək ceyran kimi qulağı səsdə. Sən məndən eşq istə, məhəbbət istə. Bir əlim solunda sinənin üstə, bir əlim sağında layladır, layla. Vəsvinə nəğmələr söyləyir dilim. Saça sığal çəkər, oxşayar əlim. Bəylik paltarını geyinib gəlim, gəlin otağında layladır, layla. Eşk olsun gözəl sənətkarlarım, eşk olsun. Ələddin çox görüb, aza dönübdü. Simləri gərilmiş, saza dönübdü. Şaxtada üşüyüb, buza dönübdü. İsti qucağında layladır, layla. Bəmdə bəstələnmiş bəstə kimiyəm. Külləri solubmuş dəstə kimiyəm. Son anlar yaşayan həstə kimiyəm. Ölüm yatağında layladır, layla. Sədəfli sazı çal yanıq kələmi çal qadan alım yığılsın elimin oğlu qızı çal yanıq kələmi çal qadan alım yaralı köllümü al qadan alım elə çal ki yatanlar da oyansın. Elə çal ki, uçan quşlar dayansın. Elə çal ki, aləm nura boyansın. Çal yanıq kərəmi, çal qadan alım. Yaralı könlümü al, qadan alım. Bəh, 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 bəh. Elə çal ki, yıxsın bütün elləri, elə çal ki, qabaqlasın selləri. Elə çal ki, yansın sazın telləri. Çal, yanıb kərəbi çal, qadan alım. Yaralı könlümü al, qadan alım. Elə çal ki, mülklərimiz bir olsun. Elə çal ki, qara dişan gül olsun. Elə çal ki, qara keşiş kül olsun. Çal yanıq kərəmi, çal qadan alım. Yaralı könlümü al qadan alım. Bəh, bəh, bəh. Elə çal ki, sazın coşsun, çağlasın. Elə çal ki, dilə gəlsin, ağlasın. Elə çal ki, Ələddini dağlasın. Çal yanıq kərəmi, çal qadan alım. Yaralı könlümü al qadan alım.
Açığını diyeyim ki